2022-ci ildə Birinci Qarabağ müharibəsində itkin düşmüş şəxslərə aid məzar yerlərində qazıntı işlərinin aparılması ilə Dövlət Komissiyasının tarixində yeni açılış səhifəsidir. Burada bir sual yaranır. Nə üçün biz bu işə vətən müharibəsindən bir il keçdikdən sonra başlamışıq? Bildiyiniz kimi, 30 il ərzində ərazilər Ermənistan hərbiçiləri tərəfindən mina və partlayıcı sursatlarla həddindən artıq çirkləndirilmiş, bir çox yerlərdə sürpriz minalarla yanaşı, hətta aşkar olmuş meyit qalıqlarına partlayıcı qurğular quraşdırmışlar.